İddialar suya düşdü, gözləntilər özünü doğrultmadı, yalanlar baş tutmadı, əvəzində əsl həqiqətlər üzə çıxdı. Bundan sonra nələr olacaq? Həftənin ən qaynar hadisələri yenə bizdə təhlil edilir. Bugün də hər şeydən danışacağım. Beləliklə, yaxın əyləşin, Nigar Sabir qızı ilə bugün İTV Xəbər yekunda izləyəcəkləriniz. Rusiyanın Xankəndini özdünkləşdirmək cəhdləri. Azərbaycan, Moskva və İrəvanın hansı planlarını alt-üst etdi? Beləliklə, Xankəndidəki miting Soçi danışıqlarının gedişatına təsir göstərə, dırnaqarası Qarabağın subyektliyini təyin edə bilmədi. 100 illik işgəncənin izləri, qondarma soyqırımı tanıyan Fransanın Əlcəzairdə törətdiyi əsl soyqırımı Azərbaycan prezidenti dünyaya xatırlatdı. Burada xeyli-xeyli mən deyərdim ki, insanlara qarşı, insan həyatlarına qarşı qəsdlər oldu, amansızcasına. İslama yoxsa şeytana xidmət? İran hakimiyyəti daxili böhrandan çıxış yolunu kimlərlə müharibə etməkdə görür? İran anlamalıdır ki, Azərbaycana qarşı olan hər hansısa bir təxribat, hər hansısa bir hərbi müdaxilə, bu ona böyük nəticələr verəcəkdir. Cənubi Azərbaycanlıların ümid yeri Təbriz gözləntiləri doğrulacaq mı? Tutulurlar, işkəncə edirlər, uzun müddətli həbslərə və sürgünə məruz qoyurlar. Arazın o tayında qalan var. Cənubi Azərbaycana getdi, 83 ildir xəbər yoxdur. Bu yüzden o özü o Cənubi Azərbaycanda yaşayan qardaşlarımızın, o soydaşlarımızın o kəndlərinə baxmışıq. Rusiyaya inanaq, yoxsa Avropaya? Bakı sakinləri Ermənistanla Azərbaycan arasında sülh danışıqlarına kimin vasitəçiliyi etməsini istəyir? Rusiyanın öz marağı var. Avropada Fransa kimi orada zay bir ölkə. Azadlığının ikinci ilində Şuşanı azad edən xüsusi təyinatlı qüvvələrin zabitinin qürur dolu anları. İnsanın ən vəfalı dostu bu dəfə həyat xilas edir. İşğaldan azad edilmiş ərazilərdə mina axtaran Torini siz də tanıyın. İtlərin mina axtarma əməliyyatlarındakı rolu danılmazdır. Bu dünyada çox şeyləri yağış yuyur, gün qurudur. Amma Ermənistanın günahlarını nə Soçidə yağan yağış, nə də Tehranda çıxan gün yuyub quruda bildi. Bu həftə uzun müddətdən sonra Rusiya Ermənistanla Azərbaycan arasında sülh danışıqlarına növbəti dəfə vasitəçilik etmək istədi, amma bu dəfə də alınmadı. Görüşdən əvvəl proqnozlar onsuz da nikbin deyildi. Bu bir həqiqətdir ki, ölkəmizdə çoxları bu məsələdə Rusiyanın hansısa rol oynayacağına inanmır. Daha doğrusu, Moskvanın mövqeyinin Azərbaycanın xeyrinə olacağına. Soçidəki tərəfli görüş yeni heç nə ilə yadda qalmadı. Daha çox yağan yağış, leysandan qaçmaq üçün Putinin çətirinin altına sığınan Paşinyanın gülməli görüntüsü və hiyləgər planlar gündəm oldu. Əsl həqiqətlər görüşdən sonra ortaya çıxdı. Məlum oldu ki, Paşinyan Soçidə əsl hoqqa çıxartmağa çalışıb. Bəyanatda Dağlıq Qarabağ ifadəsinin, Azərbaycanın güya Ermənistanın sərhədlərini pozmasının və digər məqamların salınmasını istəyib. Rusiya sülh məramlarının mandatının uzadılmasına da cəhd edilib. Yəqin ki, Paşinyan Putinin qoltuğunun altına sığınarkən ümid edirmiş ki, Rusiya prezidentinin iştirakı ona istədiyini etməyə imkan yaradacaq. Rusiyanın da arzuları az deyil. Qarabağın statusu məsələsinin gələcək nəsillərin öhdəsinə buraxılmasını istəyən Moskvanın da müəyyən qüvvələrinin oktyabrın 30-unda Xankəndidə keçirilən mitingin birbaşa təşkilatçısı olduğu aydınlaşdı. Ermənistan və Rusiyanın birgə planlaşdırdığı, Azərbaycan prezidentinin fiyaskaya uğratdığı oyunlar nədən ibarət olub? Rusiyadakı xüsusi müxbirimiz Fərid Əkbərov detallardan danışsın. Oktyabrın 31-də Soçidə Azərbaycan-Rusiya-Ermənistan liderlərinin üç tərəfli görüşünü Ermənistanın növbəti diplomatik fiyaskosu adlandırmaq olar. Bu fiyaskonun sübutu üç tərəfli görüşün yekunları ilə bağlı qəbul olunan birgə bəyanat və Rusiya prezidenti Vladimir Putinin mətbuata açıqlamasında yer alan məqamlardır. Yekun sənəddə Qarabağ və ya Dağlı Qarabağ ifadəsinin işlədilməməsini, Qarabağla bağlı bir sözün belə qeyd olunmamasını, Azərbaycan prezidenti İlham Əliyevin üç tərəfli görüşdən əvvəl Rusiya prezidenti Vladimir Putinlə iki tərəfli görüşdə səsləndirdiyi Qarabağ münaqişəsi artıq tarixdə qalıb. O, 2 il bundan əvvəl həll edilib. Buna görə də, bu baxımdan burada praktiki olaraq müzakirə edilməli məsələ yoxdur. Bəyanatının təzahürü kimi qəbul etmək olar. Putinin
Açıq deməliyəm ki, hər şeyi razılaşdırmaq mümkün olmadı. Əvvəlcədən mütəxəssislər səviyyəsində işlənmiş mətindən bəzi şeyləri çıxarmalı olduq. Açıqlaması onu deməyə əsas verir ki, yekun bəyanatın mətnində Qarabağ, eləcə də bu ilin mayında Xocalıda, sentyabrında isə Ermənistanla sərhəddə nəzarətə götürülən ərazilərdən geri çəkilməklə bağlı Ermənistan tərəfinin tələbləri əks olunmalıymış. Lakin danışıqlarda Azərbaycan tərəfinin təkidlə buna qarşı çıxması öz bəhrəsini verdi. Ehtimal etmək olar ki, məhz bu səbəbdən Putin-Əliyev danışıqları 2 saatdan çox davam etdi. Soçi görüşü müsbət, lakin nəticəsiz keçdi. Müsbət ona görə ki, tərəflər sülh müqaviləsini qarşılıqlı olaraq ərazi bütövlüklərinin tanınması ilə imzalamağa hazır olduqlarını təsdiqlədilər. Yəni, Qarabağın Azərbaycana aid olduğunu tanıdılar. Sənəddə Qarabağın termin kimi xatırlanmaması isə çox vacib məqamdır. Bu, artıq hər kəs tərəfindən Qarabağın Azərbaycanın daxili işi olduğunun qəbul olunması anlamına gəlir. Lakin görüş nəticəsiz oldu. Ona görə ki, tərəflər sülh müqaviləsinin hansı prinsiplər əsasında qurulacağı barədə razılığa gələ bilmədilər. Ermənistanın fiyaskosu bununla yekunlaşmadı. Belə ki, Paşinyanın Soçi görüşündən əvvəl Qarabağdakı Rusiya sülh məramlarının mandatının 15-20 il müddətinə uzadılmasına razı olması ilə bağlı açıqlaması da Soçi bəyanatında yer almadı. Aydındır ki, Paşinyan bu bəyanatı ilə ya Moskvaya yarınmaq məqsədi güdmüş, ya da məsələni ilə Moskvadan aldığı direktivlə gündəmə gətirmişdi. Putinin isə üçtərəfli görüşün yekunları ilə bağlı mətbuat konferansında sülh məramlarının taleyinin Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin imzalanmasından və sərhədlərin delimitasiyasından asılı olacağını söyləməsi, Moskvanın rəsmi Bakının razılığı olmadan sülh məramların mandatının uzadılması barədə müzakirələrin aparılmayacağını etiraf etməsi idi. Rusiya prezidenti Putin Valdayda ziddiyyətli bəyanatlar verirdi, vermişdi, sonra indi bunlar gedib ermənilərlə birgə Xankəndidə böyük bir nümayiş təşkil etmişdilər. Bunlar hamısı dolayısı yolla Azərbaycana bir təzik forması idi. Ancaq Azərbaycan prezidenti Putinlə görüşündə söhbəti ondan başladı ki, Qarabağ konflikti həllin tapıb və tarixin arxivinə göndərilib. Yəni, bu o deməkdir ki, nəinki mən o sizin Qarabağ statusu açıq saxlanmalıdır gələcək nəsillər üçün, biz heç bunu müzakirə edəsi deyil. Nikol Paşinyanın Soçidə ictimai rüsvayçılıqla əhatə olunmuş diplomatik performansından bir gün əvvəl Xankəndi şəhərində Süqut ərəfəsində olan Dırnaqarası Artsaq layihəsinə dəstək üçün əyalət miqyasında kifayət qədər geniş miting keçirilmişdi. Xankənddəki şounun məqsədini, sifarişçisini və sponsorunu müəyyən etmək heç də çətin deyil. Ermənistandan minlərlə insanı avtobuslara doldurub Xankəndiyə gətirmək, hətta öz sülh məramlı hərbçilərinə mülkü forma geyindirib Azərbaycan əleyhinə mitingə göndərmək ancaq Cənubi Qafqazdakı münaqişədən rüsaq kimi istifadə edən dövlətin ağına gələ bilərdi. Məlumdur ki, Rusiya sülh məramlı kontingentinin məsul olduğu ərazidə böyük mitinglər erməni korrupsiya sxemlərinə bulaşmış dırnaqarası məşhur generalın razılığı olmadan keçirilə bilməz. Söhbət Rusiya kontingentinin komandanı general-mayor Andrey Volkovdan gedir. Rusiyalı general qorxur ki, Ermənistan nizamlanmanın Rusiya variantından imtina edərsə, sülməramlı missiya Qarabağı tərk edəcək. Görünür, Rusiya sülməramlı kontingentinin Qarabağdan çıxması təkcə Kremlin siyasəti üçün yox, həm də erməni iş adamlarının pul küsəsindən dolanan, korrupsiyaya bulaşmış rusiyalı hərbçilər üçün də arzu olunan deyil. Xankəndidəki mitingin Ruben Vardanyan tərəfindən təşkil olunması aydındır. Ruben Vardanyan Qarabağı Ermənistanda hakimiyyətə gəlmək, Paşinyanı devirmək və əvəzləmək üçün tramplin kimi istifadə edir. Tamamilə əminəm ki, Qarabağdakı Rusiya sülh məramlı korpusu ilə erməni siyasətçilər və iş adamları arasında əlaqələr var. Ermənilər bu məsələdə çox qabağa gediblər. Onlar pulla ələ almağı bacarırlar. Hələ Sovet İttifaqı dövründə Sovet ordusunun bir bölüyünü satın almışdılar və onun köməyi ilə Qarabağın böyük hissəsini işğal etmişdilər. Nəzərə alaq ki, Qarabağda olan hərbçilərin bir hissəsi Gümrüdəki hərbi bazadan gələnlərdir və ermənilərlə yaxşı əlaqələrə malikdilər. Əminəm ki, Vardanyan Qarabağdakı sülh məramlı korpusun hansısa tələbatını qarşılayır və bunun hesabına sülh məramlılarla yaxşı əlaqələr qurmaq istəyir.
Ekspertlerin fikrincə Xankəndidə mitingin təşkili Rusiya mediası və dövlət telekanallarında Qarabağın statusu məsələsinin vacibliyi barədə Azərbaycan əleyhinə təbliğatın aparılması Soçidə qəbul olunan bəyanatla darmadağın oldu. Üstəlik, Paşinyan Soçi bəyanatını qəbul etməklə Azərbaycanın ərazi bütövlüyünün təkcə qərbin deyil, artıq Rusiyanın apardığı danışıqlar trekində də tanındığını təsdiqləmiş oldu. Azərbaycanda Sovet dövründə Qarabağdakı erməni muxtariyyətinin hansı fəlakətli nəticəsinin olduğunu yaxşı xatırlayırlar. O zaman Qarabağın erməni icması muxtariyyət hüququndan istifadə edib üsyan qaldırdılar və dinç sakinləri qətli etirdilər. Azərbaycanlılara qarşı etnik təmizləmə və soyqırımı siyasəti yürütdülər. Məhz bu faciə Azərbaycanı ermənilərə muxtariyyət verilməsinin bütün formalarına mənfi baxmağa məcbur edir. Azərbaycan öz dövlətçiliyinin altına erməni muxtariyyəti adında mina qoyulmasına imkan verməyəcək. Beləliklə, Xankəndidəki miting Soçi danışıqlarının gedişatına təsir göstərə, dırnaqarası Qarabağın subyektliyini təyin edə bilmədi. Qarabağ məsələsini havada saxlamaq marağında olan Rusiya tərəfi, buna müvafiq olaraq Ruben Vardanyan layihəsinin arxasında dayanan, erməni millətçiliyini daim alət kimi istifadə etməyə öyrəşmiş Rusiya dairələri bu dəfə də məqsədlərinə nail ola bilmədilər. Fərid Əkbərov, Ramil Hüseynov, Bəxtiyar Hacıyev, İctimai Televiziyanın Rusiya bürosu, xüsusi olaraq TV xəbəri yekun üçün. Soçi görüşümdən dərhal sonra Azərbaycan və Ermənistan liderlərinin səfər etdiyi istiqamətlər də diqqət çəkdi. Hər iki lider şərqə yollandı. Azərbaycan prezidenti uzun illər Fransa tərəfindən soyqırıma məruz qalan Əl-Cəzairə, Ermənistanın başnaziri isə Fransanın əvvəllər düşmən, ortaq mənafələri naminə indi yaxın olduğu İrana getdi. Prezident İlham Əliyevin Əl-Cəzairə səfəri də elə Fransanın törətdiyi cinayətlərin xatırladılması baxımından daha çox gündəm yaratdı. Saxta erməni soyqırımı üçün Türkiyəyə hakim kəsilməyə çalışan Fransaya dön bir özünə bax deyən olmalı idi. Prezident İlham Əliyev də bunu etdi. Əvvəlcə Şəhidlər Abidəsini və Milli Mücahidlər Muzeyini ziyarət etməklə, daha sonra Ərəb Dövlətləri Liqasının 31-ci zirvə toplantısındakı çıxışı ilə Fransanın 100 ildən çox müddətdə Əl-Cəzair xalqına qarşı apardığı dəhşətli müharibənin 1,5 milyon Əl-Cəzairlinin ölümü ilə nəticələndiyini deyən dövlət başçısı, Ermənistanın Azərbaycana qarşı cinayətlərinə diqqət çəkərkən də Fransanın keçmişini misal göstərdi. Əl-Cəzairin işğalı zamanı Fransızların bu ölkədə 5 milyondan çox mina bastırdığını deyən Azərbaycan prezidenti hazırda bizim də eyni vəziyyətlə üz-üzə qaldığımızı xatırlatdı. Burada bir misal yadımıza düşdü. Dostunu göstər, deyim sən kimsən. Görünür, Ermənistan işğalçılığı da, soyqırımı siyasətini də, vandalizmi də Fransadan nümunə götürüb. Əməkdaşımız Bəxtiyar Hacıyevin süjetində həm Azərbaycan prezidentinin Ərəb Dövlətləri Liqasının zirvə toplantısından verdiyi mesajlara, həm də Fransanın Əl-Cəzairə qarşı törətdiyi soyqırımı həqiqətlərinə diqqət çəkilir. Ərəb Dövlətlər Liqasının 31-ci zirvə toplantısının fəxri qonağı. Azərbaycan Prezidenti İlham Əliyev Əl-Cəzairdə keçirilən sammitə məhz bu statusla dəvət olundu. Sammitdən öncə Milli Mücahidlər Muzeyinə gələn Azərbaycan Prezidentinin xatirə kitabına yazdığı fikirlər böyük diqqət çəkdi. Bu muzey Əl-Cəzair xalqına qarşı misli görünməmiş qəddarlıqla və şiddətlə həyata keçirilən müstəmləkə siyasətinin, müharibə və insanlıq əleyhinə cinayətlərin, müstəmləkəçi qüvvələrə qarşı ümumxalq mübarizəsinin və 1 milyon yarım şəhidin canı bahasına qazanılmış müstəqillik qələbəsinin yaddaşlarda qorunub saxlanması və gələcək nəsillərə ötürülməsi baxımından müstəsna əhəmiyyət kəsb edir. Prezident İlham Əliyev Fransanın Əl-Cəzair xalqına qarşı amansız soyqırım törətdiyini sammitdə də qeyd etdi. Fransanın Əl-Cəzair xalqına qarşı törətdiyi zorakılığı, kütləvi qəddarlığı dünya heç zaman unutmamalıdır. Fransa 100 ildən çox bir müddət ərzində Əl-Cəzair xalqına qarşı çox dəhşətli müharibə aparmışdır. Bu müharibə 1 milyon yarım Əl-Cəzairlinin ölümü ilə nəticələnmişdi. Bugün biz bu faciəni anaraq gələcəkdə belə faciələrin qarşısının alınması üçün əlimizdən gələni etməliyik. Əl-Cəzairlilər Ərəb xalqları arasında azadlıq uğrunda ən çox qurban vermiş xalqdır. Onların haqq mübarizəsi elə Fransa müstəmləkəçilik siyasətinin əvvəlindən, 1830-cu ildən başlayır. O vaxt məşhur İslam mütəfəkkiri Əmir Əbdülqədir Əl-Cəzairinin başçılığı ilə bu üsyanlar daha da genişlənmişdi. Amma bu toqquşmalar
bir əsr sonraki qarşıdurmalar kimi qanlı olmamışdı. 1945-ci ildə o vaxtı orada nümayiş oldu və nümayişi çox qanlıcasına deməli orada yerləşən, Alcazayirdə yerləşən deməli Fransız ordusu dəf etdi və yatızdırdı və burada xeyli-xeyli mən deyərdim ki, insanlara qarşı, insan həyatlarına qarşı qəsdlər oldu, amansızcasına. Və bu mümkün olduğu halda Fransa öz imperiyasının qorunması üçün qəti tədbirlər atmaq üçün sanki özünə bir bəraət qazandırmış oldu ki, bəli, beləliklə mən hələ də öz müstəmləkələrimə nəzarət edə biləcəm. Ölkənin var dövləti, naz neyməti fransızların cibinə axırdı. Ən yaxşı yerlərdə onlar yaşayır, istirahat edirdi. Ona görə də bu dadlı tikəni heç yerli xalqla da bölüşmək istəmirdi müstəmləkəçilər. Orada 1 milyondan artıq Fransız kolonistləri yaşayırdı, 3 nəsil yaşayırdı. Həmin o 1 milyonluq deməli, əhalinin, Fransız əhalisinin sahibliyində 40% ölkənin münbit torpaqları cəmləşdirilmişdi. Yəni, bu eyni zamanda böyük iqtisadi bir belə uçurum yaradan bir konflikt ola bilərdi. Və elə də oldu əslində. Ona görə də bu konfliktin deməli, təzahürləri o qədər amansız oldu. Lakin bu dəfə Fransa məğlub oldu. Referenduma getməyə və Əlcəzarilərin müstəqil yarısını qəbul etməyə məcbur oldu. 1962-ci ildə Əlcəzar xalqı güclü iradəsi sayəsində müstəqilliyini qazandı. Amma itkiləri böyük oldu. Avropalı, o cümlədən Fransalı tarixçilər bu itkiləri nə qədər azaltmağa çalışsa da, həqiqəti heç kim gizlədə bilməz. Ərəb tarixçilərinin düşüncələrinə görə siyasi belə bir 1 milyondan 1 milyon yarımı qədər Əlcəzair qurbanlar verməli oldu. Deməli, bu əlbəttə ki, nəhəng bir rəqəmdir. Onların arasında fransız tarixçiləri tədricən bu rəqəmə əlbəttə ki, münasibətlərini yaxınlaşdırırdılar. Və fransız tarixçilərin düşüncə fikirlərinə görə haradaysa bu sənədləşmiş şəkildə 120 min, ümumiyyətlə isə haradaysa 400-500 min arasında belə insan, Əlcəzairlilər tərəfindən insan tərəfindən. Görünür, Ermənistan Azərbaycan xalqına qarşı soyqırım törətməyi, sonra da boynuna almamağı elə qardaşı Fransadan öyrənib. Bu mənada Əlcəzair xalqının yaşadıqlarını yəqin ki, bizim qədər anlayan olmaz. Bugün beynəlxalq güclər, təşkilatlar bütün bu və oxşar həqiqətləri görməzdən gəlir. Amma haqq nazilsə də üzülməz. Nə yaxşı ki, həqiqəti onlara xatırladanlar var. Azərbaycan ədalətsizlikdən və işğaldan əziyyət çəkmiş bir ölkə kimi, Azərbaycan münaqişələrə dair yanaşmaların birləşdirilməsi işinə töhfə vermək üçün aktiv şəkildə fəaliyyət göstərir. Bütün münaqişələrə eyni mövqedən yanaşmaq lazımdır. Münaqişələrə yanaşmalarda ikili standart olmamalıdır. İşğal, işğal adlandırılmalıdır. Bir müsəlman ölkəsindən digərinə özünü İslam dövləti adlandıran əslində isə kimə, İslama yoxsa şeytana qulluq etdiyi bəlli olmayan İrana gedək. Bu ölkənin Azərbaycanı parçalamaq, sabitliyi pozmaq, özü kimi təriqət ölkəsinə çevirmək niyyətləri çoxdan bəlli idi. Üzümüzə gülüb arxada quyu qazmağa çalışdığını onsuz da bilirdik. Hər nə qədər bizə yalandan dost desə də, İranın Azərbaycana mehriban düşmən olduğu heç kimə sirr deyil. Bu həftə isə İranın daha da irəli getdiyinin şahidi olduq. Bu ölkənin xüsusi xidmət orqanlarının nəzarətində altında qanunsuz silahlı birləşmə yaradılıbmış. Bu azmış kimi öz çirkin məqsədlərinə səfirliyi də cəlb ediblərmiş. Hələ İranın quluna çevrilən, onu müqəddəsləşdirən özümüzünkiləri demirəm. Bu hadisə ilə bağlı dəfələrlə İranın Azərbaycandakı səfirliyinə müraciət etdik. İstəyirdik cənab səfirdən soruşaq ki, səfirliyin xidmətində olan bir avtomobil necə olub ki, qanunsuz silahlı qruplaşmaya xidmət edib? Daşdan səs çıxdı, İran səfirindən səs çıxmadı. Səsi çıxmağa gücü yoxdur yəqin ki, ya da baş bilənlərindən cavab gözləyir, əgər cavab ala bilsə. İndi İran hökumətinin başı o qədər qarışıqdır ki, bilmir başqasına qazdığı, amma özünün düşdüyü quyudan necə çıxsın? Bu qədər həngamədən sonra İran parlamentinin sədri də Bakıya səfərini təxirə saldı. Yəqin Azərbaycan rəsmlərinin qarşısına çıxmağa üzü qalmayıb. Xüsusi təyinatlı qüvvələrimizin cənub sərhədlərinə yaxın ərazilərdə təlimə başlamasının şoku da bir tərəfdən. İrana daha bir gözdağını isə Təbrizdəki soydaşlarımız verdi. Azərbaycan bir olsun, istəməyən kör olsun şüarı ilə. Küncə sıxışan İranın yeni planları nədir? Növbəti süjetimizdə.
Tarixdə bəzən elə olur ki, hansısa bir hadisəni yaşayan insanlar necə köklü dəyişikliklərə şahidlik etdiyini anlamırlar. Məsələn, almanlar 1989-cu ildə Berlin divarını dağıdanda bunun sonra nə ilə nəticələnəcəyini bilmirdilər. 1991-ci ildə Sovet İttifaqı dağılanda Ruslar, Ukraynalılar, Belarusların yuxusuna da girməzdi ki, 2022-ci ildə Rusiya-Ukrayna müharibəsi başlayacaq. Azərbaycan dövləti qurulanda, iqtisadiyyat gücləndiriləndə, ordu müasirləşdiriləndə azərbaycanlılar güman da etmirdilər ki, bu sonda vətən müharibəsi, Şuşanın azad olunması və Ermənistanın kapitulyasiyası ilə nəticələnəcək. Bugün də biz İran ətrafında bəlkə də çox uzağa gedəcək hadisələrə şahidlik edirik. İranda bugün nə baş verir? Rəsmi Tehran özünü qonşularla niyə o dərəcədə agresiv aparır ki, bəzi ekspertlər bölgədə müharibə ehtimalından danışırlar? Bu suala cavab vermək üçün İranın tarixinə və dövlət quruluşuna baxmaq lazımdır. İran çox millətli ölkədir. Azərbaycanlılar öz hüquqlarının pozulmasından, Azərbaycan dilində tədrisinin olmamasından narazıdırlar. Onların bir şimal əsrəti və yalnız 20-ci əsrdə iki dəfə üsyan qaldırmaq təcrübəsi var. Bura İranda yaşayan digər türk xalqlarını, türkmənləri, qaşqayları və digərlərini də əlavə etsək görərik ki, türklər İranda hakimiyyətdə olmaq üçün yetərli saydadılar. İranda yaşayan kürdlər, Pakistana yaxın olan bəlucların silahlı qrupları var. Səudi Ərəbistana yaxın olan xalqlar isə neft və qaz hasil olunan ərazilərdə yaşayırlar. Bu xalqlarla müqayisədə farslar azlıqdadır. Elə onların özü də sosial vəziyyətdən narazıdırlar. Bu xalqları birləşdirən ideologiya isə böhran içindədir. Nəticədə bu kütlələrin hamısı bugün İran şəhərlərinin küçələrindədir. İran bütün tarixi boyu, mən bunu belə şərti olaraq belə deyirəm, iki şey üzərində dayanır. Şah və şəriət. Şah yoxdur. Onu devirdilər. O boşluğu doldurmaq üçün Ayətullah kimi bir vəzifə uydurdular. O şah kimi bir şeydir, amma şah deyil hər halda. Və bir şəriət də aradan çıxsa, onda İranı bir saxlaya biləcək, başqa bir amil qalmaya bilər. İran kimi totalitar ölkələr belə vəziyyətdə əhalin konsolidasiyası üçün daim xarici düşmən amilindən istifadə edir. Bir əbədi düşmənin, İsrailin sırasına rəsmi Tehranın təbliğat maşını bugün Azərbaycan, Türkiyə, Səudi Ərəbistanı da əlavə edib. İran Səudiyyə Ərəbistanını neft obyektlərini vuracağı ilə hədələyir. Azərbaycan və Türkiyənin sərhədində hərbi təlim keçirib, əzəli nümayiş etdirir. İran demək olar ki, bütün qonşuların daxili siyasətinə təsir etmək niyyətindədir və onun dövlət ideologiyası da bunu nəzərdə tutur. Belə olan halda əsasən üç istiqamətdə İranın fəallığı müşahidə olunur. İranın hərbi fəallığı da məhz Cənubi Qafqaz istiqamətində, İraq sərhədində və Səudi Ərəbistanın da rəsmi məlumatlarına istinad eləsək, Səudi Ərəbistan istiqamətindədir. Azərbaycanı arazi keçəcəyi ilə hədələyən İran hakimiyyəti həm də özünün əsl üzünü göstərdi. İran hakimiyyəti Azərbaycanı dövlət kimi qəbul etmək istəmir. Bizə özlərinin 200 il bundan əvvəl ayrılmış bir hissəsi kimi baxırlar. Bu, artıq fars şovinizminin göstəricisidir. Amma İran bu dəfə yanıldı. Azərbaycan 20 il əvvəlin ölkəsi deyil. Biz güclüyük və istənilən səviyyədə cavab verməyə hazırıq. Azərbaycan xüsusi təyinatlarının bu həftə Cənubda keçirdiyi hərbi təlimlər, Müdafiə Naziri Zakir Həsənovun onları izləməsi məhz bunun göstəricisidir. Türkiyənin Müdafiə Naziri Hulusi Akar'ın həmin vaxt İran-Türkiyə sərhədində olması isə Azərbaycanın tək olmayacağını göstərdi. İran anlamalıdır ki, Azərbaycana qarşı olan hər hansısa bir təxribat, hər hansısa bir hərbi müdaxilə, bu ona böyük nəticələr verəcəkdir və bu nəticələr təkcə Azərbaycan-İran sərhədində məhdudlaşmayacaqdır. Çox uzun Türkiyə-İran sərhədi var və zərbənin bir yerdən alması digər tərəfdən belə deyək də, müdaxilə edib gətirib çıxarda bilər. İran bunu hamısını ölçüb biçməlidir və öz hədə qorxularına belə deyək də, bir sərhəd çəkməlidir. Amma iş bununla yekunlaşmır. Dövlət Təhlükəsizliyi Xidməti xüsusi əməliyyat keçirərək İranın yaratdığı terror qrupunu zərərsizləşdirdi.
Bu, həm də İranın Azərbaycandakı şəbəkəsinə çox ciddi bir mesaj oldu. Cənubi Azərbaycanın şəhərlərindən, Təbrizdən gələn səslər isə göstərdi ki, cənublar üçün Arazın o tayda, bu tayda əzizdir. Əgər səndə cürət varsa, sən bir güllək kimin Arazın quzeyini? O zaman görəcəksən ki, bəsicin də 60% Azərbaycanlıdır, sipahın da 60% Azərbaycanlıdır, sənin belə gizli servis, Təhlükəsizlik Nazirliyin, onun da 150% Azərbaycanlıdır, ordunun da 160-70% Azərbaycanlıdır. Və mənlə yüzlər nəfər irtibatdadırlar. Deyirlər, ancaqdır ki, bir Azərbaycanın əleyhinə bir mənfi hərəkət eləyə. Və atışma ola, yəni bir kiçik ya böyük savaş başlaya, İran rejiminin sonu olacaqdır. Cənublar üçün müstəqil Azərbaycan bir örnəkdir. Təsadüfi deyil ki, Cənubi Azərbaycanda azadlıq, ədalət və milli hökumət şüarları səslənir. Prezident İlham Əliyev bütün dünya Azərbaycanlıların lideri kimi qəbul olunur. Bu isə o deməkdir ki, Azərbaycan Prezidentinin Türk Dövlətləri Təşkilatının baş katibi ilə görüşündə səsləndirdiyi fikirlər tam ünvanına çatıb. Мы дальше будем делать всё для того, чтобы оказывать помощь Azərbaycansın. Biz taleyin hökmü ilə dövlətimizdən ayrı düşmüş azərbaycanlılara, həmçinin bizim qardaş türk dövlətlərinin digər xalqlarının dövlət sərhədlərinin hüdudlarından kənarda yaşayan çoxsaylı nümayəndələrinə kömək etmək, onların inkişafı, onların Azərbaycan dilini, Azərbaycan ənənələrini, Azərbaycan mədəniyyətini qoruyub saxlamaları, Azərbaycançılıq prinsiplərinə sadiq olmaları və öz tarixi vətəni ilə əlaqələri heç vaxt kəsməmələri üçün əlimizdən gələni edəcəyik. Fars şovinizminə qarşı gələrək öz haqlarını tələb edən Cənubi Azərbaycanlılar isə dünyanın dörd bir tərəfinə səpələnib. Təqiblərdən, edamlardan qurtulmaq üçün. Təəssüf ki, bugün İran Cənubi Azərbaycanlılara təzyiqi daha da artırıb. İndi onların taleyi necə olacaq? Cənubi Azərbaycanlılar ayaqdadır. Gözümüz, ürəyimiz də orada, Təbrizdədir. İranın yuxusunu əşə çəkən də elə Təbrizdir. Təbriz 40 milyon Azərbaycanlı üçün səadət, ümid qapısıdır. Bu qədim şəhər ən ağır tarixi missiyanı çoxdan öz üzərinə götürüb. İran yönətimi də Təbrizdən ciddi şəkildə qorxur. Və ona görə də Təbrizi hər zaman baskıcı bir fəzada saxlamaq istəyir. Orada insanlar öz kimliklərinə sahib çıxdıqları zaman ya da öz ilkəl haqları, o cümlədən ana dili məsələsini gündəmə gətirdiyi zaman bu gündəmə gətirən insanları tuturlar, işkəncə edirlər, uzun müddətli həbslərə və sürgünə məruz qoyurlar. Şahin Xiyavlı İrandakı təzyiqlərə görə ölkəni tərk edib. İndi Norveçdə yaşayır, amma harda olmasından asılı olmayaraq, güneylilər Azərbaycanca danışır, dillərini unutmur, vətənlərini də elə Azərbaycan adlandırırlar. Kiçik bir qığılcım isə onlar üçün böyük bir ümid olur. Çünki İran hakimiyyətinin ədalətsizliyindən, zülmündən artıq cana doyublar. Təbriz dediyində ağla iqtisadi, Təbrizin iqtisadi gücü, iqtisadi potansiyeli danışılırdı. Amma bugün baxdığımızda Azərbaycanlıları həm siyasi anlamda yoxsullaşdırıblar. Məsələn, bugün hakimiyyətə baxırsan, hər hansı bir vəzir ya da baxan rəisi kabinəsində yoxdur. Təbriz Üniversitesində sloganlar türkcə verildi və bu eyni zamanda bu türkcə sloganlar bunu göstərir ki, Təbriz həm bugünkü hakimiyyətə qarşı hakimiyyətin getməsini istəyir. Təbriz ilk gündən Təbrizdə ciddi şəkildə bir tutuqlama oldu. Təbrizin vəkillərinin verdiyi bilgiyə görə 1700 nəfər Təbrizdə ilk etirazlarda tutulanlar olmuşdur və bu tutulanlar devam edir və bu etirazlar Təbrizdə yatmır. Təbriz 40 milyonluq Azərbaycanlını öz çətiri altına yığa biləcək gücdədir. Zəncirləri qırmağa hazır olan xalq indi nə edəcək? Kimlərinə görə İran tərkibində qalıb mədəni haqlarını istəyirlər, kimlərinə görə
istiqlal istəyirlər, kimilərinə görə bütün Azərbaycan istəyirlər. Yəni bu etirazların axışı hansı istiqamətə gedəcək, o tartışmaya açıqdır. Amma ən önəmli məsələ bu sürəci topluma aşılamaq lazımdır. Yəni toplumu buna hazırlamaq lazımdır. Cənubdakı soydaşlarımızın Azərbaycan sevgisi bitməyib, bitməyəcək. Bu gün də onlar Arazın o tayından bu tayına salam göndərirlər. Güneylilərin azadlıq eşqi isə sonsuzdur. Bu azadlığı görəcəyimiz gün isə yaxındır. İki bölünməkdən elə qorxmuşam, çöpü də ikiyə bölmərəm daha, deyirdi. Əslən, Cənubi Azərbaycandan olan, amma bir daha ora qayıda bilməyən xalq şairimiz Söhrab Tahir. Öz əzizlərini, xatirələrini, xəyallarını, yarı canını Arazın o tayında qoyub gələn Söhrab Tahir kimi minlərlə insan var Cənublu Şimallı Azərbaycanda. Bugün onların çoxu həyatda olmasa da, yaxınları onların vətən dərdi ilə dünyadan köçməsini niskili ilə yaşayır. Əsrlər boyu millətimizin yaşamadığı hansı acı qaldı ki? Necə dəhşətlər, müsibətlər, müharibələr, inqilablar gördü Şimallı, Cənublu Azərbaycan. 1939-40-cı illərdə İranla SSR arasında sərhəd telləri çəkiləndə ana baladan, ər yoldaşdan, qız anadan, oğul atadan ayrı düşdü. Bu fikri başımdan ata Zahir Məliklinin ailəsi də bu acı taleyi yaşayanlardan oldu. Hətta ana bu tərəfdə qalıb, bala o tərəfdə qalıb. Hətta deməli, körpə bu tərəfdə qalıb, körpə bu tərəfdə qalıb. Ana gedib deyək ki, bacısı mı xəstələnib, yoxsa atası mı xəstələnib, gedib ki, ona dəysin gəlsin, yoldaşı ilə geçsin, ona dəysin gəlsin, körpəni tapışıb deyək ki, bacına mı, Qayının aslamı tapışıb gəlib, sərhədlər bağlanıb, körpə uşaq qalıb burada. Bu kətdən o kəndə gedəndə telin qırağı ilə getmişik. Bayaq da belə bir hündür yerdən, biz bu telin, buradan, bu yüzdən o özü, Cənubi Azərbaycanda yaşayan qardaşlarımızın, o soydaşlarımızın o kəndlərinə baxmışıq. Bayaq da açıq havada savalanıb, bu taydan o taya həsrətlə baxmışıq. Zahir Məliklinin babası Kərəm bəy, Ərdəbildən olan Seydəli kişinin qızı Zeynəb xanımı bəyənib ailə qurur. 1939-cu ilin bir qış günü Kərəm bəy uşaqlarına taxıl almaq üçün Ərdəbilə qohumlarının yanına gedir. Amma qayıdarkən sərhədlər bağlanır. Kərəm bəyin sonrakı aqibəti məlum olmur. Babam Kərəm də, anamın yəni atası da, qohumları orada Ərdəbil yaşadığına görə, Və bunlar Zeynəb nənə ilə necə o tanış olmuşdular, necə evlənmişdilər, mən onu bilmirəm. Bu da çox bir igid bir adam olub. Ailə qurandan sonra gəliblər, başlayıblar yaşamağa bu tərəfdə. Yəni Cerimbəl kəndi var, orada yaşamağa başlayıblar. Babamın qohumları Cənubi Azərbaycandan xəbər göndəriblər ki, uşaqlara əziyyət vermə, gəl uşaqlar üçün buğda apar. Bunlar da, aydın məsələn, hərənin öz qohum əqrəbəsi var orada. Və bunlar da bir 10-12 nəfər cavan adam. Qolu qüvvəli gənclər, keçiblə o tərəfə ki, öz ailələrinin azlarının ölməsin, geçsinlər oradan buğda gətirsinlər və baba o gedən gedib. Ailə üzvləri sonradan Ərdəbilə gedib ata yurdlarını da tapırlar, amma lələ köçüb yurdu qalıb. Şəxsən mən özüm getdim, o babamızın o həmin adresdə evini tapdıq, evi də dururdu, bu dəqiqədə durur. Amma sadəcə olaraq o Nüsrət baba sonra dözməyib qayıtmışdı, vətənə gəlmişdi. Amma anamın xalası qalmışdı orada. O da ölmüşdü, yoxsa kiməsə ərə getmişdi, ondan xəbərimiz yox. O kimsəsiz bir ev kimi, onun sənədləri kimə verilmişdi, bizə məlum olmadı. O kimsəsiz bir ev kimi dövlətin himayəsinə verilibdi. Bir millətin arasına çəkilən tikanlı telləri insanlar zaman-zaman qırıb öz doğmalarının axtarışına da çıxdılar. Müsahibim danışır ki, 1990-cı illər idi. Bir gün kəndə səs-küy düşdü. Dedilər, İranın tellərini qırıblar. Hamı axışdı sərhəddə. 35 nəfər, bəlkə də 40 nəfər olardı. Belə yığılmışdı, maşın ağzına dolub kuzoda. Getdi 40 gündə soyuq hava dağ rayonudur. Getdi yaxınlaşdı, biz evin kəndi var.
yardımımız evin kendi var. Burada karanlıkdı artık. Ama qar olduğuna göre her yan işıqlıdır. Hamı qaçır ki geçsin, çatsın. Göre bunlar oradaki insanlar ne tip de adamlardır axı. Ne kadar değişkenliği var. Bizi oxşayırlar, oxşamırlar. Bizdendiler doğrudan da bizden deyirlər. Doğrudan bizim dildə danışırlar, danışmırlar. Biraz irəli getdi, gördük ya, tökülüşdülər adamlar. Hə, bizim dildə danışırlar. Qızağlaşan kim, ağlayan kim. Hələ dostuna bizim dildə danışırlar. Özü şirin ləhcə ilə gözəl. Sözün bitdiyi yer. Hələ çox ağırlı tale var. Danışılan, deyilən və yazılmayan Cənublu Şimallı Azərbaycanda. Amma indi sonrakı müqəddərat üçün mübarizə zamanıdır. Hər bir dərddən olan yaman ayrılır. Azadlığın sirri cəsarətdir. Cənublu soydaşlarımızın cəsarətləri sayəsində bir gün mütləq müstəqil olacaqlarına ürəkdən inanırıq. Proseslər də buna doğru gedir. Ümumiyyətlə, noyabr ayının siyasi proseslərin intensivliyi baxımından gərgin keçəcəyi gözlənir. Bu ay Ermənistanla Azərbaycan arasında sülh danışıqlarının davam etməsi baxımından da önəmli olacaq. Son Soçi görüşündən sonra gözlər bu dəfə Avropaya dikilib. Bu həftə Brüsseldə Sərhəd Komissiyasının iclası baş tutdu. Vaşinqtonun təşəbbüsü ilə Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin də görüşü keçiriləcək. Azərbaycan və Ermənistan liderlərinin növbəti görüşünün vasitəçisi bu dəfə də Avropa İttifaqı olacaq. Bir tərəfdə Rusiya, digər tərəfdə Avropa. Kimə inanaq? Sizdən soruşduq. Ermənistanla Azərbaycan arasında sülh danışıqlarına kim vasitəçilik etməlidir? Rusiya yoxsa Avropa İttifaqı? Buyurun, dördüncü mikrofon sizdə. Rusiyanın öz marağı var. Avropada Fransa kimi orada zay bir ölkə. Ona görə bunlar əgər mümkün olsa özləri danışmalıdırlar. Ermənistan müharibə vaxtı 44 günlük müharibə vaxtı təslim olub. Ondan sonra da yəni ki Ermənistan artıq yəni ki ordusu darmadağın olub. Sadəcə qalıb onu rəsmi olaraq tanıyıb, onların öz sərhədlərinə çəkilməsi. Ona görə də bir fərqi yoxdur onun ki, kim orada vasitəçidir. Hər kəsdə bu xəritələr də var, o sərhədlərin koordinatları da hamı da var. Bir dənə qalır geri çəkilmək hər ən öz sərhədinə. Bir onu deyə bilərəm ki, nə Avropa, nə heç kim Azərbaycan ordusunun özü həll eləyəcək. Azərbaycan dövlətinin özü həll eləyəcəkdir. Bu sülh məramlılardan biz bir şey görmədik də, necə deyim sizə. Yenə gəlirdilər, bizim torpaqlara keçirdilər, ermənilər istədiyini eləyirdilər. Demək, nəzarətlər, güclü nəzarət deyildi də. Avropa İttifaqı bəlkə də yaxşı olar. Rusiya ilə çətin olacaq biraz, mən belə düşünürəm. Rusiya bu məsələni uzadacaq. Son sülh müqaviləsində ki biz oxuduq, eşitdik ki Amerika Birləşmiş Ştatları bu cür daha məqbul bir variant qəbul edib. Həm Azərbaycanın suverenliyi, ərazi bütövlüyü gözlənilməyə, əlbəttə indi orada ermənilərin də müəyyən maraqları nəzərə alınır. Belə başa düşürəm ki, yəni kiminsə qarışmağı lazım deyil. Ancaq özümüz, öz dövlətimiz bunu müzakirə eləməlidir Ermənistanla. Başqa heç kim. Yəni, başqasının bizə heç bir xeyri yoxdur. Rusiyanın iştirakı ilə əgə biz bu sülhü bağlaya bilsək, onda bir növ özünün avtoriteti üçün, özünün demək, mövqeyi üçün buna qarant ola bilər. Qarant ola bilər. Amma Rusiyanın iştirakı olmadan əgər Avropa bu işi görsə, onda Rusiya çalışar ki, özün bir növ göstərmək üçün, yəni mən də varam, mənim burada mövqeyim budur, mənsiz iş görmək olmur. Onun xatirinə ola bilər ki, müəyyən provokasiyaları geçsin. Avropa Şurası ilə hələ əlaqələrimiz çox azdır. Yəni ki, müstəqillikdən bura deyək ki, yəni ki, elə də əlaqəmiz. Ancaq Rusiya artıq 73 il hələ Sovet dağlanda, ondan sonra da yəni, müstəqillikləri də ona üstünə gəlsə, yəni Rusiya daha yaxşı bizə, yəni ki, hər işdə partnerlik edə bilər. Avropa lazımdır burada. Nə Rusiya lazımdır. İkisi bir ortaq məqrizə gəlib barışıq eləyirlər. Mən güman eləyirəm ki, nə Avropa formatı, nə Rusiya formatı səmərə verməyəcək. Ancaq biz necə deyik, Azərbaycanda münasibətlər elə o həddə gəlib çatıb ki, artıq Avropanın
siyasi məqsədlərini Azərbaycan bilir. Rusiyanın da siyasi məqsədlərini bilir. Və biz bilirik ki, Ermənistan Rusiyanın porpostudur. Və Ermənistanın tam olaraq uduzmasına Rusiya heç vaxt imkan verməz. İstənilən halda hər iki dövlət özü, daha doğrusu ermənilər ağlı başına yığıb, gəlib danışıqlara razılaşmalıdırlar. İkinci variantı yoxdur, yenə bir 30 il uzanacaq. Rusiya və Avropa İttifaqının bir-birinə düşmən kəsilməsinin acı nəticələri təəssüf ki, çox vaxt başqalarının başında çatlayır. İki güc bir-birini müxtəlif vasitələrlə təhdid edir. Olan sadə insanlar olur. Hazırda Rusiyanın əlindəki ən böyük təhdid aləti taxıldı. İnsanlığı acılıqla üz-üzə qoymaq cəhdi. Ötən həftə Krımda Sevastopol hərbi dəniz bazasına hücumu əsas gətirərək taxıl sazişindən geri çəkildiyini açıqlayan Moskvanı bu dəfə də Türkiyə yola gətirə bildi. Rəcəb Tayyip Erdoğanın Putinlə danışığı fayda verdi. Həftənin sözü də elə Erdoğan'dan geldi. Gəlin görək Türkiyə prezidenti harda nə dedi? Jurnalistlərin taxıl dəhlizi ilə bağlı Rusiya prezidentinin necə yola gətirə bildi sualına Erdoğan yenə özünə məxsus tərzdə cavab verdi. Qoy Putini necə yola gətirməyim, məndə qalsın. Bu barədə əvvəlcə Bidenə, sonra isə sizə danışacağım. Fikrimcə, Erdoğanın bu sözlərinin altında böyük məna yatırdı. Əsl siyasətçi və lider problemi qəlizləşdirən yox, onu ortaq maraqlarla yoluna qoyandı. Bir sözlə, Erdoğan Bidenə də, elə digər böyük ölkələrin liderlərinə də diplomasiya dərsi keçməkdə davam edir. Azərbaycanın düşmənə kişilik, dünyaya cəsarət dərsi keçdiyi tarixdən isə 2 il ötür. Möhtəşəm günə sadəcə 2 gün qalır. 2020-ci il sentyabrın 27-sində çıxmışdıq yola. Ölmək var, dönmək yox idi, dönmədik. Öldük də, dirildik də, bacardıq da birliyimiz, qəhrəmanlığımız sayəsində. Elə bir zəfərə imza attıq ki, dillərə dastan dünyaya nümunə oldu. İşğalda olan torpaqlarımızı bir-bir azad etdik. Qələbəmizi Şuşanın qurtuluşu ilə taclandırdıq. Düşməni ağ bayraq qaldırmağa vadar edən Şuşa əməliyyatı hərb tarixinə yeni taktika kimi düşdü. Bu, bənzərsiz əməliyyatın qəhrəmanlarından biridir. Ehtiyatda olan polkovnik leytenant Şəmşir Həziyev. O günləri bir an belə unutmur. Bugün o, 2 il əvvəl azad etdiyi Şuşanı qürurla gəzir. Gəzərkən bu yerləri necə azad etdiklərini, düşmənə necə qan uddurduqlarını, döyüş yoldaşlarının cəsarətini, şəhidlik sirvəsinə ucalmasını xatırlayır. Şuşa fatihlərindən biri Şəmşir Həziyev xatirələrini və duyğularını bizimlə bölüşüb. Son 2 ildə bu yolu o qədər gedib gəlmişik ki, Şuşaya səfərimizin sayını unutmuşam. Amma yadımdan çıxmayan bir şey var. O da Şəmşir Həziyev kimi qəhrəmanların torpaq yaramızı öz yaraları bahasına sağaltması. Ara boşluqlarından sızaraq, bu ərazilərə döyüşə gələrək düşmən qüvvələrini sıxışdırıb, atəş altında saxlayıb bu ərazidən çıxartdıq. 2 il sonra zəfər yolunda azad Azərbaycan torpağında hərəkət edirəm. Torpaq da darıxıb, yeni yox, 2 il əvvəlki köhnə nəfəsi üçün. Şuşaya uzanan yolda köhnə nəfəs torpağa sanki yenidən can verir. Dostları şəhid olan bir zabit dəfələrlə keçdiyi yerləri birinci dəfəymiş kimi seyr edir. Səhhəti imkan versə, döyüş yoldaşları ilə yorulmadan, dayanmadan, sürətli şəkildə irəlilədiyi hədəfə doğru bir daha piyada gedər bəlkə. Amma yenə də dayanıb o yerlərə dönə-dönə baxmağı özünə borc bilir. Döyüşdüyü əraziləri döyüşdən sonra gəzməyin qarışıq hisslərini yaşayır. Bu his, necə deyim, yəni ilk öncə döyüşdüyün ərazilərdə, gizdin, sızaraq, düşmən qüvvələrini məhv eləyərək keçdiyin ərazidə hal-hazırda sərbəst, azərbaycanlı kimi, Azərbaycan torpağı kimi dayanmışsan, bir. İkincisi, yəni bizim, mənim şəxsən özümün, yəni bir yerdə illərdir xidmət etdiyimiz, döyüşdüyümüz yoldaşlarımızın bu torpaqda qanı tökülüb, bu torpaqda şəhid olub. Şəxsən mən o torpaqları görəndə, bu əraziləri görəndə öz doğma elə bil, öz, necə deyim, öz kəndimi görürəm, öz torpağımı görürəm. Çox belə, yəni ürəyim həddən artıq, yəni mən hər şeyə reaksiya verəndə deyirəm, amma çox kövrəlirəm.
2020-ci ilin bu günlərində xüsusi təyinatlı qüvvələr Sığınaq və Çanaqçıdan yol alaraq Şuşaya doğru elə sürətlə irəlilədilər ki, düşmən onların hardan gəldiyini anlaya bilmirdi. Hətta ordumuzun artilleriya bölmələri xüsusi təyinatlı qüvvələrin sürətinə çata bilmirdi. Koordinatı verdik, Çanaqçının içərisində ermənilər yerləşirdi bildik, orada binanın yanında. Bir kilisədə, bir də binada. Sonra keçəndə gördük ki, buna bağçadır, uşaq bağçası. Və o bağçıya durmuşlar. Biz artilleriya koordinat verdik, təsəvvür edin, ortadan torpaq yol keçir, sağında həmən binadır. Mərmi düz gəldi, düşdü soldakı evin üstünə. Düz aradan bir 10 metr sağda ermənilərdə. Ermənə gördü ki, mərmi düşdü bura, başladı ev yandı, darbadağın oldu. Bilirək ikinci, üçüncü mərmi bu evin üstündə çıxdılar, bir 30 erməni qaçdı arxıya. Getdilər, gördük, qaçırlar. Sonra getdilər, hansı ki o arxada, bax, deyə orada indi çıxanda görəcəyik, orada zəmilər var. Zəmilərin içində traktorla başladılar səngər qazmaq. Biz artilleriya koordinat verdik, artilleriya bizə məlumat verdi. Çox qarpağa getmişsiniz, çox dərindəsiniz. Artilleriya orada çatmır, amma irəli gələndə biz sizə kömək eləyə bilərdik. Onlara növbəti tapşırıq gəlir. İrəli, düz Şuşaya doğru. Artilleriya atışlarından yox, əlbəyxat döyüşlər və atıcı silahlardan istifadə edərək düşmən qüvvələrini geri çəkilməyə məcbur etdik. Və bu şəkildə ayın 8-i və 9-u demək olar ki, düşmən qüvvələri tam olaraq Şuşadan geri çəkilməyə məcbur oldu. O tapşırıqdan 2 il sonra polkovnik leytinant yenidən Cıdır düzünə və qayalıqlara can atır. Canları, qanları bahasına geri aldıqları Qarabağın incisindən qürurlu həyatı seyr etmək, şəhidlərimizin ruhunu şad etmək üçün. Bugün işğaldan azad edilmiş ərazilərimizi sıfırdan qururuq. Bu torpaqların yenidən qurulmasında ən böyük maniyyə isə xain düşmənin yolumuza döşədiyi minalardır. Hesablamalara görə bu torpaqların minalardan tam təmizlənməsinə 30 il vaxt lazımdır. Bu çalışmalar hər gün davam edir. Ərazilərin hər qarışı yoxlanılır. Bu işdə yalnız mina axtaranlar əziyyət çəkmir. Onların köməkçiləri həm də itlərdir. Onları boş yerə insanın ən yaxşı dostu adlandırmayıblar ki, adı Toridir. 2 ildir ki, Azərbaycandadır. Sıradan bir heyvan deyil Tori. O, işğaldan azad edilmiş ərazilərdə bələdçisi ilə birlikdə mina axtarır, yerini müəyyənləşdirir. Beləcə, Tori indiyə dək bəlkə də minlərlə insanın həyatını xilas etmiş olub. Bu it o qədər ağıllıdır ki, Amerika Birləşmiş Ştatlarının Marshall İrsi İnstitutu onu və bələdçisini ilin ən yaxşı komandası elan edib. Tori və onun qəhrəmanlığını əməkdaşımız Ceyhun Səbahəddin oğlu izləyib. İşğaldan azad etdiyimiz torpaqlarda təhlükəsiz yaşamamızda onların da böyük payı var. Ağıllı davranışları, bələdçiləri ilə koordinasiyalı işləmələri onlarla insan həyatını xilas edir. Mina təmizləmə işlərinə cəlb olunan itlər üçün hava şəraiti də önəmlidir. Belə ki, 30 dərəcədən yuxarı isti havada onların işi dayanır. Buna görə də bələdçilər və dostları isti aylarda sübh tezdən işə başlayırlar. İtlər böyük bir ərazini hər tərəfdən yoxlamaqla minalanmış sahəni daha tez müəyyən edirlər. Bununla da sahələr minalardan daha tez təmizlənir. Bələdçisi Qoşqar Kərimov olan Tori ləqəbli bu it artıq bir ildən çoxdur ki, mina axtarma əməliyyatlarında iştirak edir. Tori torpaq qatında mina hiss edən kimi ərazidə əyləşir. Bunu görən istehkamçı dərhal axtarışlara başlayır. Yaxşı iş ortaya qoyan Torinin mükafatı isə bələdçinin verdiyi topdur. 2 ilə yaxındır ki, işğaldan azad olunan torpaqlarımızda mina axtarma əməliyyatları keçirilir. Burada müxtəlif növ texnikalardan və canlı qüvvədən istifadə olunur. Bələdçilər və onların ən yaxın dostlarını da unutmaq olmaz. İtlərin mina axtarma əməliyyatlarındakı rolu danılmazdır. Amerika Birləşmiş Ştatlarının Marshall İrsi İnstitutu, Anamanın mina axtaran it bələdçisi Qoşqar Kərimov və onun mina axtaran iti Torini ilin ən yaxşı komandası elan edib.
Tori ve ben mina temizleme emeliyatlarında, yani insanların hayatının xilas edilmesi işlerinde farklandığımıza göre 2022 ilin en yaxşı galibi komandası seçildik ve Amerika'nın Washington şehrinde Marshall Irsi İnstitutu tarafından təşkil olunmuş qala gecəsinə dəvət aldıq. Anama komandasının ilin ən yaxşısı seçilməsi həm də dünyaya ölkəmizin müharibədən nə qədər əziyyət çəkdiyini göstərir. Şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Onlar öz canı, qanı bahasına düşməndən azad etdikləri torpaqları biz də bir Anama komandası olaraq öz canımız, qanımız bahasına ərazilərimizi yeraltı düşməndən, yəni minalardan təmizləyirik ki, inşallah bura qayıdacaq insanlarımız burada sağlam və təhlükəsiz yaşaya bilsinlər. Xüsusi təlim görmüş itlərin böyük əksəriyyəti xarici ölkələrdən alınır. Onların yetişdirilməsinə xeyli vaxt ayrılır. Paralel olaraq, hər it üçün bir bələdçi də hazırlanır. Min axtaran itlər, biz buna qısa olaraq mailər deyirik. Mailər işi üzrə əməliyyat qrupuna bələdçilər seçilərkən, artıq onlar ilk öncə iş görüşməsindən keçirilir, qiymətləndirilir. Onların bilik səviyyələri, heyvanlarla olan münasibətləri qiymətləndirilir və onlar seçilir. Onlar ilk öncə sırf itlərlə təlim keçirirlər. Yəni, itlərin anatomiyasıdır, onların daxili orqanlarını öyrənirlər, onlarla necə münasibət qurmağı öyrənirlər, bu peşəyə yiyələnirlər bir neçə həftə müddətində. Artıq onların təlimi bitdikdən sonra, itlə bir qrup şəklində, komanda şəklində işlədikdən sonra onlara biz humanitar mina axtarmaya inteqrasiya təlimi keçirik. Dərlə işləməyi öyrənən bələdçilər daha sonraki dərslərdə artıq minalanmış sahələrlə bağlı standartlara öyrənirlər. Müharibə bitsə də, mina axtaranların mübarizəsi hələ də davam edir. Məqsəd hədəfə tez çatmaqdır. Hədəf isə işğaldan azad olunan torpaqlara daha tez qayıdışdır. Sonda biraz da özümüzdən danışaq. Bugün Azərbaycanda radio və televiziya günüdür. Peşə bayramımızdan ağız dolusu danışa bilməyəcəm. Çünki mən də çox həmkarım kimi anlayıram ki, bugün potensial tamaşaçılarımızın bir hissəsi müxtəlif səbəblərdən televiziyadan ıraq düşüb. Bugün xəbər də, əyləncə də, musiqi də, mariflənmə də çoxlar üçün internet və sosial şəbəkələrdədir. Bunu yalnız televiziyanın nisbətən dəbdən düşməsi və ya izləyiciyə onun istədiyini verməməsilə izah etmək doğru deyil. Getdiyimiz hər yerdə əlimizə götürdüyümüz telefon təəssüf ki, bütün həyatımızı özünə əsr edib. Amma nə olursa olsun, mavi ekranımızı nə kompüterin, nə də telefonun kiçik ekranı tam əvəzləyə bilər. Bugün televiziyanı izləyənlər istədiyimiz qədər olmasa da, düşünürəm ki, az da deyil. Hər halda insanlar çox yaxşı dərk edir ki, ən doğru xəbərin ünvanı saxta məlumatlarla dolu olan sosial şəbəkələr yox, televiziya və radiodur. Televiziya bir sevgidir. Siz bizi izləyin ki, biz də sizin üçün çalışaq, yaradaq və sevgimizi yaşadaq. Bütün həmkarlarımızı Peşə Bayramımız münasibəti ilə təbrik edir və radio və televiziyanın hər zaman öz missiyasını doğru, müstəqil yerinə yetirməsini diləyirik. Bugünlük isə məndən bu qədər istəyirik tamaşaçılar. Nigar Sabirqızı ilə ITV Xəbər yekunu izlədiniz. Zəfər bayramımızı qeyd edəcəyimiz növbəti həftənin sonunda da olanlardan və olacaqlardan danışacağıq. O günə qədər özünüzə yaxşı baxın. Salavat qalın.